Tacikistanın paytaxtı Düşənbədə MDB Xarici İşlər Nazirləri Şurasının iclası başlayıb. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov toplantıda iştirak edir. İclasının gündəliyinə 9 məsələ daxildir. Bunlar beynəlxalq aktual məsələlər üzrə fikir mübadiləsi və MDB formatında əməkdaşlıq, MDB Xarici İşlər Nazirləri Şurasının növbəti iclasının keçirilməsi, MDB-nin gənclər paytaxtı beynəlxalq layihəsi, MDB-yə üzv dövlətlərin notariat fəaliyyəti sahəsinin, turizm təşkilinin əsasları və digə dər məsələlər daxildir Gedədəki iclas çərçivəsində Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov, Rusiya Federasiyasının xarici işlər naziri Sergey Lavrov və Ermənistan xarici işlər naziri Ararat Mirzayan arasında görüş keçirilib. Görüşdə tərəflər bölgədə mövcud olan vəziyyət və üçtərəfli bəyanatların yerinə yetirilməsi ilə bağlı məsələləri müzakirə ediblər. Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması, o cümlədən dövlət sərhəddinin delimitasiya prosesinin başlaması, bütün nəqliyyat və kommunikasiya xətlərinin açılışı iki dövlət arasında sürətlə müqaviləsinin razılaşdırılması məsələləri üzrə fikir mübadiləsi aparılıb. Tərəflər bölgədə sülh və təhlükəsizliyin təmin olunması naminə əldə edilmiş razılaşmaların icrasının vacibliyini vurğulayıblar. Xatırladaq ki, MDB Xarici İşlər Nazirləri Şurasının iclası ənənəvi olaraq ildə 2 dəfə keçirilir. Bu il üzrə növbəti toplantı Qazaxstanın paytaxtı Nur-Sultanda keçiriləcək. Quruma bu il Qazaxstan sədrliyiyidir.